idailəsinin təbəqəsində bu canlı efirimizdə söhbətin aid olduğu qurumları çatdırıram. Bizim üçün də bir iftixardır. Onlarla deyir, yüzlərlə şəhidlənmələri var ki, mənim övladım inanverişinə baxırdı milli vətənpərvərlik ruhunda, şəhidlik. Hətta deyirlər siz söylədiyiniz çünki şəhidlik məktəbindən dərs alan can torpaqlar uğrunda deyir, Qarabağın fəthinin hamı ələstən Allahın rəhməti ilə Qarabağın fəthi uğrunda canlarını fəda edən şəhadat şərbətinə təşnə. Maraqlıdır, onlar həm biri deyir ki, həmin oğlanlarımız bah o duaya amin deyib biz də şəhid olacağıq sürləyirdilər. Hətta orada anası mənə o bayram süfrəsində göstərdi ki, atası üçün yazıb ki, nə gözəldirmən şəhid olan, vətəndaş şəhid atası, anamız şəhid anası olar. Onun özünün paylaşımı var öz tezində. 2016-cı ildə aprel aprel döyüşləri zamanı paylaşır və yazır ki, nə gözəldir atam da mənim şəhid məzarıma gələ. Vətən sağ olsun deyə və 44 günlük müharibədə isə şəhadət kəfəninə täşnə olduğunu öz qəhrəmanlığı ilə sübut edir. Bu ayın 2030-da bunu niyə söyləyirəm? Və getdim onlar mən üçüncü günə qədər açıq söyləyəcəm. Orda demişdilər, bizə bir yollar desin. Mən şəniyat yığınmışdı bu bayram günlərində şəhid doğmalarına gedərək bu gün maraqlıdı ki olar bizim üçün məs axla və bax, şəkəl bura hazırlamışdılar və deyib bunu oğluğum sizi məs sifariş edirlər. Məncə bu bizim gördüyümüz işlərin, vətənimizin, dövlətimizin şəhadətinin ideoloji təbliğatı üçün apardığımız qaziri institutun məncə bu dünyada ən gözəl bir hədiyyəsidir. İnam komandasına hədiyyəsidir. Rəqibə bir az irəli getsəm, Space televiziyasına, Azərbaycan dövlətinə hədiyyəsidir. Və bu qədər vətənə bağlı olduğu halda, bu qədər ahilibaş komandana bağlı olduğu halda, bizəbbər ahilibaş komandana bağlı olduğu halda, məncə qiyamətə qədər vətənin, dövlətin, əyrəyin varlığı var olmayacaq. Bu nə zaman? Mən çox təsirlidir buna görə özüm biraz Genel, çox darıxdım çünki oradan gəlirik. Digər 3 ailə də var oldu, amma o hər biri bizim baş tacımızdır, amma o şəhidin 2016-cı ildə paylaşdığı nə gözəldir, məşahid olan atam şəhid atası kimi məzarımın önünə gələr. Demək ki, bunlar nə tərəfindən hər biri seçilmiş Uhudun, Bədrin, Xəndəyin, Kərbəlanın, 1-ci Qarabağ müharibətinin aslanlarının yollarının yolçularıdır. Onlar qeyri-bərabər döyüşdə Şərqi zirvəsinə uçan səy mübariz İbrahimovun getdiyi yolun bu cığırın genişlənməsinin adamgaratlarından keçir. İndi isə üzr istəyirəm, mənə bildirirlər, reklamlara çıxmayaq. Televiziyanda bu qaydalar var ki, riayət etməliyik. Riayət etməsək proqramımız da yəqin ki, çətin olar. Reklamlardan sonra davam etdirərcə inşallah.